FM Group Production təqdim edir. Davam ya tamam şovsunda Rəvanın bəxti ilə üzləşməsi. Rəvan da həyəcanlanarmış. Rəvanın emosional fəallığına təsir edənlər. Ay, sabir, məhdir. Əvvəl 7-nə sonra 17. Əhvalını korlayan qərarlar və gözlənilməz fəsadlar. Pis yerdən başladım, buram verim. Çox pis yerdən başladım. 21 may, saat 18-də ATV-də qərar veriləcək. Rəvan deyirək. Oy, mənim qasım. Əruz deyirək, açma, Rəvan deyirək. Davam ya tamam. Sponsorlar: Kapital Bank, Baxel.